Ağrı dağının Ermənistan tərəfə baxan hissəsində Azərbaycan və Türkiyə bayraqları proyeksiya olunacaq. Bu barədə Türkiyənin Ağrı rayon bələdiyyəsinin başqanı Savcı Sayan öz Twitter hesabında məlumat yayıb. Savcı Sayan yazır, Ağrı bələdiyyəsi olaraq sürətlə işləyirik. Yaxında Ağrı dağının Ermənistan tərəfə baxan hissəsində bu görüntünü görəcəksiniz. Ümid edirəm, cəbhədəki Ermənistana stimul olar. Azərbaycan xalqı olaraq Ağrı bələdiyyəsinə təşəkkür edirik. Bu gözəl addımın tez bir zamanda reallaşmasını səbirsizliklə gözləyirik.